Mədəniyyət xəbərini təqdim edirəm. Amerikalı pop ulduz Prince'in gitarası hərracda satışa çıxarılacaq. Heretic hərracının təşkilatçıları gitaraya ilkin olaraq 30 min dollar qiymət müəyyən ediblər. Hərrac sabah keçiriləcək. Müğənninin gitarası xüsusi sifarişlə hazırlanıb. Prince bu gitaradan 1980-90-cı illərdə istifadə edib. İstifadə zamanı gitaranın boğazı qırılıb, amma Prince onu yenidən bərpa edib. Prince bu il 57 yaşında gözlənilmədən dünyasını dəyişib.